Komşumuz İran yine de bir gayri konstruktif layihaya imza atırdı. Yani Rusya'da ciddi ihtiyaç duyulan, Rusya'nın hala bu sahede ciddi uğurları olmayan pilotsuz uçuş aparatlarının Rusya'ya gönderilmesi istiqamətinde Rusya karşısında büyük güzəşdə gedibdir. Təxminən yüzlərlə, indi dəqiq sayın demək mümkün deyil, bir gecədə 20 nəqliyyat təyyarəsi vasitəsilə Tehrandan Rusiyaya yüzlərlə dronlar, özə bunun bir çoxu dron kamikazedir. Rusiyanın bu kamikazeleri, dronları almaqda məqsədi Amerikanın Ukraynaya verdiği HIMARS raket yaylım ateşlerine karşı mübarizə aparmaqdır. Bu raket yaylım ateşleri çox gizli, konspirativ şəraitdə saxlanılır və Rusiya ərazisində öldürücü zərbələr vurmaqda devam edir. Bu sözleri Kanal 10-a müsahibəsində keçmiş dövlət müşaviri politolog Qabil Hüseynli deyib. Daha taraflı video sujetdə. Artık bu günlerde məlum olubdu ki, Ukrayna'nın Təhlükəsizlik İdarəsinin rəisi belə deyək ki, Rusiyaya işləməklə günahlandırılarak vəzifəsindən kənarlaşdırılıb. Ukrayna'nın baş prokuroru da etimadsızlık göstərilərək, yenə də deyirəm, ciddi şübhələr altında vəzifəsindən azad edilir. Yanukovic bir zaman büyük bir xəyanətə imza ataraq Kırım'ı Rusiyaya satdı. Xerson həmin bölgənin təhlükəsizlik qüvvələrinin rəhbəri tərəfindən edilən xəyanət nəticəsində demək olar ki, zəif döyüşlər nəticəsində Rusiyanın çox asanlıqla bu bölgənin Xerson əyalətini, Zaporojyanın bir hissəsini bu təhlükəsizlik qüvvələrinin işçilərinin satqınlığı nəticəsində tuta bilibdir. İndi onu geri qaytarmaq üçün nə qədər Ukraynalının qanı tökülməlidir və nə qədər əməliyyatlar həyata keçirilməlidir. Və İran üzrə Rusiyanın Ukraynaya qarşı təcavüzünü pisləyir, amma birdən-birə yüzlərlə kamikadze dronları Rusiyanın sərəncamına verərək Ukraynanın təhlükəsizliyinə ciddi xəsarət yetirə biləcək bir məsələyə imza atır. Bu, cənub qonşumuzun son illərdə törətdiyi ən böyük, mən deyərdim ki, cinayətlərdən biri olacaq. Rusiyaya qarşı tətbiq edilən sanksiyalara qoşulmur. Özünə tətbiq edilən sanksiyaların ədalətsiz olduğu haqqında danışır və onların dayandırılmasını tələb edir. Üstəlik də kimə gəldi təhdid yağdırır, elə o cümlədən də bizə qarşı. Bax, mənim zənnimcə Rusiyanın bu təcavüzünə dəstək verən, ona həm maliyyə dəstək verən, həm hərbi siyasi dəstək verən qüvvələr gələcəkdə sözsüz ki, Rusiya diz çökdürüləcək, ondan sonra bu məsələyə görə ciddi məsuliyyət daşıyacaqlar. Və hətta Çinin cəsarət etmədiyi silah yardımını İranın göstərməsi bu sözün həqiqi mənasında qiymətləndirilməsi çətin olan bir nonsensdir və İranın bu hərəkətləri sözsüz ki, ciddi surətdə tənqid edilməlidir.